Uzun illərdir çiyələk yetişdirməklə məşğul olan Şəmkirli fermerlər ilbəil sahələrini də genişləndiriblər. Dövlət tərəfindən verilən dəstək əldə edilən gəliri artırır. Uzun müddətdir çiyələk yetişdirməklə məşğul olan Şəmkirli fermerlər ilbəil sahələrini genişləndiriblər. Dövlət tərəfindən verilən dəstək əldə edilən gəliri də artırır. İstehlakçıların ən çox maraq göstərdiyi gilə meyvələrdən biri olan çiyələk Şəmkir rayonunda əsasən Qədimqala kəndində açıq və istixana şəraitində yetişdirilir. Bir hektara təxminən 5000 ədəd Ştiləkən fermerlər məhsuldarlığın yüksək olması üçün aqrotexniki qaydalara tam əməl olunmasını vacib sayır. Parçalar var da, gətirmişik Gürcistandan parçalar 7-8 dərəcə maraq saxlayır. Üstünə çəkirik, 8 dənəni 9 belə saxlanmışıq. Stilikdə olanda 10-15 dərəcəyə bəs eləyir panklərdə. Hazırda ən çox Türkiyədən gətirilən sortlar əkilir. Bu sortlardan il boyu məhsul götürmək mümkündür. Təsərrüfatçılar alıcı sarıdan da çətinlik çəkmir. Hazırda çiyələyin 1 kiloqramı yerli bazarlarda 10-15 manata satılır. İl 12 ay məhsulumuz olur bunun üstündə. Qış sezonu azalır, məsələn, bu soyuqlara görə. Ondan sonra yayda məhsulumuz bol. Satışdakı burada yerli bazarlarımızda bir də Bakıya məhsulumuzu yolluyoruz, oraya getirik. Daha düşəndə də, xaricə də yolluya bilirik, Rusiyada. Ümumilikdə bizim hələlik kəndimizin ərazisində 10 hektardan artıq çiyələm yetişdirilir. Bunlardan ilə bu illəri 5 hektarı İspaniya ölkəsindən gətirilmişdir. O yeni bir sortdur. Biz bu illəri ondan daha da yüksək məhsul gözləyirik. İspaniyadan gətirilən çiyələk sortlarının yığımına martdan başlanılacaq. Əgər proqnozlar özünü doğruldarsa, çiyələk sahələri bir qədər də genişləndiriləcək. Nazənin Zaman, Natiq Hüseyin, Seymur Əlizadə, Şəmkir.